bazadan möhtəşəm kampaniya. Yeni təmirdən çıxmış müasir standartlara cavab verən Çingiz Plaza bu il maşın lotereyasını həyata keçirir. Toy etməyə hazırlaşan hər kəsi bu kampaniyada iştirak etməyə dəvət edirik. Plazanın rəhbərliyi ilin sonunda lotereya ilə yekunlaşacaq tədbirdə toyunu Çingiz Plazada etmiş cütlülərdən birinə avtomobil hədiyə edəcək. 2017-ci ilin həyatınıza iki qat sevinc qatmasını istəyirsinizsə, toyunuzu məhz Çingiz Plazada etməyinizi tövsiyə edirik. Əlaqə nömrəsi 012-514-3894, 050-214-3894 və 070-214-3894.